Dövlətin nə qədər suçurur, nə qədər suçurur. Polisə gücü verir. Nəsimi rayon mərkəməsi məni bura yığıb. Nəsimi rayon mərkəməsi. 4 uşağım var. İşim var. İşim var. 200, axırda qalxdı 250 manat oldu da maaş. 60 qəpikdir bu sürü. Hansı ölkədə yaşayıram? Müsəlman ölkəsində. 60 qəpik. Mən kimə gedim şikayət edim? Məhkəməyə deyirəm, gedib prezident aparatında özümü yandıracam, deyir, ged nə istəyən elə. Nəsimi rayon mərkəməsi. Natəvan Tağıyeva, Rəşid Səmədov. Gedin, əgər bu hökumətdən yalvarıb xahiş elə mənə inanmırsınızsa, gedin Nəsimi rayon mərkəməsindən 3 dənə şeyi tələb edir. Birincisi, mənim yazdığım vəsadətlər və ərizələrim. İkincisi, məhkəmənin təhlükəsizlik kamerası. Üçüncüsü də məhkəmə zalında olan protokol. Getsinlər, yoxlasınlar. Əgər yalan danışır, mən şəhid ailəsiyəm. Əmim şəhiddir, qarab şəhidlər xeyabanda. Küləllər şəhərində çəkilən şəhid, hə, Bob Hüseyin Əmrəq oğlu. Mənim əmimdir. İki oğul böyüdürəm. Sabahlarım qulağından tutacaqlar ki, əsgəriyə. Sizcə mən qoyaram onca ev şəhid olmağa. Mənim şəhid kimi mənə hər yerdə deyirəm, biz şəhid ailəsiyik. Nə istəyirəm sizdən? İş istəmirəm, pul istəmirəm, var istəmirəm, dövlət istəmirəm. Əlimin qabarını görürsünüz, ustayam, fəhləyəm. Amma hüququm tapdalanan məhkəmədə. 99% mənim xeyrimədir. Gedən evdən də gətirim sizə sənədləri, töküm stolun üstünə baxın. Prezident aparatında dəfələrlə gedib şikayət edirəm. Mənə deyir ki, oradakılar belə eləyir də, narahat olma, baxmasan. Nə vaxta qədər baxmasan.